Salam hörmətli izləyicilər, sizlə Aqil Rəhimovdum. Sizə bir xəta barədə danışmaq istəyirəm. Sola döndükdə son baxış metodundan. Son baxış metodu nədir? İş arasında da hiba belə yolun solunda durmuşuq. Svetofor yaşıl yanında sola dönəndə bizim istiqamətdə qarşı zolaqla avtomobil gəlib bizi böyürdən sol tərəfdən vura bilər. Ona görə də sola dönəndə ən son anda güzgüyə baxmaq lazımdır və güzgüyə baxandan sonra 100% arxayın olacaq ki, orada maşın yoxdur. Bu çox vacib məsləhətdir. Diqqətinizə görə çox sağ olun.